Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Son günlər Rusiyanın Xankənddəki separatçı əlaltıları aldıqları təlimatlar və göstərişlər əsasında hərəkətə gələrək mitinqlər təşkil edir. Bayraq şivan qaldıraraq gülünc tələblər irəli sürürlər. Azərbaycanın sərt bəyanatlarından və Türkiyənin mövqeyindən təvaş keçirən Moskva başa düşür ki, 2 ildən sonra sülh məramlı kontingentini buradan yığışdırmalı olacaq. Elə məsəl ona görə də Qarabağda qalmaq üçün istifadə materialları hesab etdikləri separatçıları itələyib meydana salıblar. Azərbaycan, Ermənistan və Rusiyanın üçtərəfli 10 Noyabr bəyanatının şərtlərinə əsasən sülh məramlı qüvvələr 2025-ci ildə Azərbaycanın ərazisini tərk etməlidir. Əslində biz hələ o zaman bilirdik ki, ruslar öz sülh məramlılarını Qarabağa gətirəndə heç də 5 ildən sonra gedəciklərini planlaşdırmayıblar. Ancaq Azərbaycan artıq indidən mesaj verir ki, bu müddət uzadılmayacaq. Avropa və Abaşkan, gismən də Türkiyə uzun illər ərzində Qarabağ münaqişəsinə münasibətdə passiv mövqeydə dayanmışdılar. Məs bizim qələbəmizdən sonra onlar artıq fəal şəkildə məsələyə münasibət bildirir, nüfuz edirlər və nəticədə Rusiya kənara itələnir. Krem Azərbaycan və Ermənistanın ondan uzaqlaşmaq istədiyini anlayır və elə bu səbəbdən də bütün imkanları ilə Qarabağda ilişib qalmağa cəhd göstərir. Rusiyanın planı nədir? Əlbəttə, siyasi proseslərdən azacıq anlayışı olan hər kəs çox gözəl bilir ki, Rusiya özünü 200 il öncəki kimi aparmaq istəyir və onlar üçün dünya sanki dəyişməyib, donaraq yerində qalıb. Rusiya yaxın qonşuları ilə davranmağın müasir və sivil üsullarını hələ də qavramayıb. Bəli, belə məfkurə yiyəsi olan Rusiya Cənubi Qafqazdan getmək niyyətində deyil. Təbii ki, indi yaşananlara yerindici reaksiya verilməlidir amma biz kiminlə qarşılaşdığımızı və ona necə təsir edəyəcəyimizi də unutmayaq. Ermənistanın varlığının səbəbkarı olan Rusiya öz tarixinin bəlkə də ən zəif və böhranlı dövrlərindən birini yaşayır. Lakin onu bu vəziyyətə salan elə özü öz imperiyaçılıq təfəkkürüdür. Ukraynada müharibəyə başlamaqla ciddi strateji xətaya yola verən Kreml hazırda bizim regionu tərk etməmək üçün istənilən təhribatı törətməyə hazırdır. Rusiya bir imperiya kimi ərazisini sərhədləri boyunca tarixən genişləndirib. Digər imperiyalarınsa çoxunda belə olmayıb. Elə bu səbəbdən də Moskva düşünür ki, əgər o geri çəkilsə dağılacaq və ona görə də buraları öz ixtiyarında əbədi saxlamaq fikrindədir. Bir vaxtlar Ukrayna, Polşa, Finlandiya da Rusiya imperiyasının tərkibində idi. Lakin artıq klassik imperiyalar dövrü çoxdan geridə qalıb, hamı dominionlarından əl çəkib Rusiya imperiyası necə genişlənibsə, bundan sonra həmin proseslə də geriyə, daralmağa doğru gedəcək. Kremlin bütün cəbalarına, aqressiyasına, manevrlərinə və vurğunmasına baxmayaraq, belə bir prosesin qarşısının alınması mümkün görünür. Bunun səbəbi tarixin xarakteri ilə bağlıdır. Rusiya rəhbərliyinin strateji zəkası yoxdur. Onlar dərk etmirlər ki, Sovet İttifaqı çoxsaylı millətləri bir arada saxlamaq üçün cəlbedici kommunist ideologiyasından istifadə edildi. İndi Rusiyanın xalqları öz nəzarətində tutması üçün heç bir resursu yoxdur, amma ondan gen durmaq istəyir. Hətta Rusiyaya yaxınlığı ilə tanınan Tacikistanın prezidenti Emomali Rahmon da görüşlərin birində Rusiyanın özünü aparmaq tərzindən Vladimir Putinə ittihamla dolu şikayət etmişdi. Biz Rusiyanın yaxın xarici adlandırdığı postsoviet ölkələrinə qarşı yürütdüyü siyasətin mahiyyətini nəzərə almalı və bilməliyik ki, o, Azərbaycanla Ermənistan arasındakı münasibətlərin iki tərəfli qaydada həll edilməsinə əngellər törədəcək. Moskva özünü zahirən sülhpərvər göstərməyə çalışsa da, əsl həqiqətdə onun əsrlər boyu apardığı siyasətin mənzili dəyişməyib. Çünki Rusiya köhnə strateji plandan, düşüncədən uzaqlaşmayıb, yaxın qonşularına qarşı yeni münasibətlər sistemi hazırlamayıb, keçmişdən qalma ənənəvi zər, təxribat və təcavüz üsullarından əl çəkməyib. Kremdəki indiki rejimin davranışlarını izləyəndə onların çürümüş metodlarını yenidən işə salmaq istəklərini aydın görmək olar. Diqqət etsək, görərik ki, Rusiyanın Qarabağda və Ermənistanda yemildiyi dildırlar lazımi məqamlarda tez önə çıxarılırlar. Ermənistan cəmiyyəti ağıllanıb mı? Görünən odur ki, 2-ci Qarabağ müharibəsində ağır və rüsvayçı məğlubiyyətə uğramış ermənlilərin ağılları tam başlarına gəlməyib. Bəllidir ki, Rusiya üçün Ermənistan xüsusi vasitədir. Hərçənd ki, son dövrlər bu ölkədə Kremlin siyasətinə etiraz edən kəsim peyda olub. Lakin bununla ümumi xarakter dəyişmir. Həmin etirazçıların çıxışlarından anlaşılır ki, Ermənistan özünə yeni hami, daha doğrusu isə yeni ağa axtarışındadır. Ancaq unudurlar ki, məs Rusiya ermənilərə saxta tarix yazıb, onlara dövlət düzəldib verib və s. Ermənistanın bir ölkə kimi xilasının yeganə yolu özünü dəyişməsindən, xəyallarından qurtulmasından keçir. Əks təqdirdə onlar üçün gələcək perspektiv qaranlıq görünür. Ermənistanda vəziyyətin kritikliyini hiss edənlər var, lakin bundan sağlam nəticə çıxarmaq mənasında cəmiyyət yekdillik nümayiş etdirmir. Yaranan ümumi təsəvvürə görə ölkənin baş naziri Nikol Paşinyan bunları dərk edir. Bəlkə də Paşinyan Rusiya ilə birgə yürüməyin, onu özünə müttəfiq hesab etməyin və eyni zamanda da Qarabağla bağlı mənasız israrların Ermənistana heç bir fayda gətirməyəcəyini yaxşı dərk edir. Amma o daxili vəziyyətin gərginləşməsindən bəlk narahatdır. Ermənistanda Rusiyanın əldə saxladığı radikal millətçi korpusun liderləri əsas etibarlə Qarabağ Erməniləridir və onların yenidən hakimiyyətə yiyələnmək üçün istifadə edə biləcəkləri yeganə kart Qarabağdır. Ölkənin iqtisadi durumu, dövlət təşəssütlərinin necə işləməsi, işsizlik və gənclərin ölkəni tərk etməsi kimi məsələlər bunları maraqlandırmır. Yalnız boşboğazlıqla revanşçı çıxışlar edirlər. İlt baxışda elə zənn ola bilər ki, Koçaryan və Saksyan kimi adamların sözlərinə əvvəlki tək böyük önəm verilmir. Lakin unutmayaq ki, əgər hər hansı qurum yaxşı təşkilatlanıbsa, onun imkanları amorf və yayğın kütlələrin gücündən dəfələrlə artıqdır. Paşinyanın sözlərinə diqqət etsək aydın olar ki, o, Rusiyanın Ermənistan üzərində hökmə sahib olmasından məmnun deyil və istəyir ki, cəmiyyət də tədricən buna hazırlasın. Bununla yanaşı, Paşinyan Rusiyadan öz hakimiyyəti üçün ciddi zərbə gələcəyindən də bəxt çəkinir, çünki bilir ki, ölkənin içərisindəki gizli minalar onun əleyhinə işə salına bilər və nəticədə silahlı qarşıdurma meydana gələr. Həqiqətən də Moskva ən kritik anda Ermənistanı qarışdırmaq üçün radikal addımlardan vaz keçməz. Düzdür, indi Rusiya 20 il bundan öncəki təsir gücünə malik deyil, amma hər halda 1999-cu ildə parlamentdəki terror aktı yaddaşlardan yəqin ki, silinməyib. Nikol Paşinyan müəyyən siyasət təcrübəyə malik olsa da, dərin strategiyədə rəkayə sahib deyil və bu baxımdan o, qısa taktikli gedişlərdən uzağa gedə bilmir. Ona görə də tez-tez fikrini dəyişir, dayanıqlı siyasətçi təsiri bağışlanmır. Onun bu xüsusiyyəti rusları bəzi hallarda qəni edir və yəqin ki, Kremlin Ermənistan baş nazirinin xarakterini və bu cür davranışlarını nəzərə alaraq ona qarşı müvafiq psixoloji təsir metodlarından istifadə edir. Belə bir adamla işləmək Qərbdə tərəddüdlər yaradır. Ancaq Rusiyada elə məhz bunu istəyir. Əgər Paşinyan konkretlik, qətiyyət nümayiş etdirməsə, daha çətin vəziyyətə düşəcək. Əlbəttə biz müstəqil dövlət kimi qətiyən Rusiyanın yürütdüyü siyasətə, onun iradəsinə tabe deyilik. Məs buna görə də Rusiya Azərbaycanı qarşı Erməni separatçıları kartından istifadə etməklə təsir göstərməyə çalışır. İndi artıq 30 və ya 20 il əvvəlki dövr deyil ki, Krem bizə nə isə diktə edə bilsin. Hazırda bizim Rusiya və Ermənistan qarşısında böyük və ciddi strateji üstünlüklərimiz var və artıq Qarabağın açarı birmənalı olaraq bizim əlimizdədir. Aşağıdakı arqumentlər də bunu tədqiqləyir. Birincisi, Azərbaycan Ermənistan üzərində zəfər çalıb və öz ərazisini işğaldan azad edib. Rusiyanın sülh məramlı kontingenti isə Qarabağ-a müvəqqəti yerləşib. 44 günlük müharibədən sonra işğaldan azad olunmuş ərazilərdə möhkəmlənmək üçün bizə vaxt lazım idi və Azərbaycan bu vaxtdan məharətlə yararlanıb. İkincisi Azərbaycan Laçın rayonu ərazisində Xan kəndinə gedən yolun üzərində sərhəd buraxılış məntəqəsi qurub və bu bizim bölgəyə tam nəzarət etməyimiz baxımından atdığımız ən mühüm addımdır. Üçüncüsü beynəlxalq hüquq normalarına görə Qarabağ Azərbaycanın tərkib hissəsidir və orada yaşayanlar Azərbaycan vətəndaşıdır. Onların ekstra hüquq və ələ xüsusdə müstəqillik istəmələri birmənalı olaraq nonsensdir. Əgər kimsə Azərbaycan vətəndaşı olmaq istəmirsə ölkəni tərk edə bilər. 4-cüsü, Rusiya bəyannama şərtlərininə görə 2 ildən sonra buradan getməlidir və sülh mərammullar inqalması ermənlilərin yox, Azərbaycanın iradəsindən asılıdır. Əgər erməni separatçıları silahlı qarşıdurma yaratsalar və Azərbaycanə tabe olmaqdan imtina etsələr, müvafiq tədbirlərin görülməsi tam qanuna uyğun olacaq. 5-cüsü, Ermənistanın dövlət başçısı Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edib və Avropadakı danışıqların predmeti məhz iki ölkə arasında sülh müqaviləsinin imzalanması ilə bağlıdır. Hərçənd ki, Paşinyanın sözdə bəyanatı ilə bunun rəsmi sənədlə təsdiqlənməsi arasında böyük fərq var, amma hər halda bu beynəlxalq hüququn normalarına riayət olunması istiqamətində müsbət addım kimi dəyərləndirilməlidir. Separatçılar nəyi anlamalıdırlar? Qara Qabada yaşayan ermənilər anlamalıdırlar ki, Miyatsum bir birləşmə sevdası bitib və xoşluqla Azərbaycanla inteqrasiya olunmaqdan başqa heç bir çarələri və çıxış yolları yoxdur. Digər alternativlər isə onların vəziyyətini yalnız ağırlaşdıracaq. Bəxxan kəndidəki tökülmüş və sönmüş qondarma rejiminə ümid bəsləyir. Onlar nə düşünürlər? Bəlkə fikirləşirlər ki, rusların köməyi sayəsində 5-10 minlik qanunsuz silahlı dəstələri ilə hansısa hərbi əməliyyat keçirə bilərlər. Ermənistanın 44 günlük müharibədə ağır məğlubiyyətə uğradan Azərbaycan ordusuna qarşı belə avanturaya onları sövq edən və həvəsləndirən yalnız Rusiya ola bilər. Ancaq əvvəllər axır ordumuz bu qanunsuz dəstələri məhv etməlidir və vaxtı yetişəndə edəcəktir.